Ünvanlı sosial yardım almaq asanlaşır. Nazirlər Kabinetinin etdiyi dəyişikliklərə görə ailə tərkibi və yaşayış ünvanı dəyişməyibsə, ailədə 3 və daha çox uşaq yaxud 1-ci, 2-ci qrup əlilliyi olan şəxs varsa, yardım üçün təkrar müraciət edildikdə onların maddi məişət şəraiti yoxlanılmayacaq. Eyni zamanda artıq ailə tərkibində yardımın dayandırılması və məbləğinin dəyişdirilməsinə səbəb ola biləcək hal baş verdikdə ödənişin verilməsi kəsilməyəcək. Həmçinin ailənin gəlirlərində dəyişiklik olarsa, elektron sistem 15 gün ərzində onun yardım almaq hüququna yenidən baxacaq. Sosial müavinətlə təmin edilən ailələrin sayı artacaqdır və bu baxımdan Nazirlər Kabinetinin hazırda sosial müavinətlərin təmin edilməsində sənədləşmədə aparılan dəyişikliklər müsbət bir addımdır. Belə ki, artıq bu sosial müavinətə müraciət edən insanların düşüb idarələrdən və digər dövlət orqanlarından sənəd yığmasını daha da asanlaşdıracaq. Belə ki, bu sənədlər elektron formada portaldan təmin ediləcək olmadığı halda, belə deyək, ərizəçinin razılığı ilə həmin sənədlər digər orqanlardan sorğu yolu ilə əldə ediləcəkdir ki, bu da bu sahədə daha da böyük şəffaflığın təmin edilməsində, sosial müavinətlərin təmin edilməsinin effektivliyinin artırılmasında, həmçinin vaxt itkisinin qarşısının alınmasında çox mühüm və əhəmiyyətli dəyişiklik olacaqdır. Ən mühüm məsələlər məhz daha çox deyir ki, ünvanlı sosial yardımın əl çatanlığı, ünvanlı sosial yardım hüququndan məhrum etmə imkanlarının məhdudlaşdırılması istiqamətindədir. Bütövlükdə götürəndə nəzərə alsaq ki, ünvanlı sosial yardımın verilməsi müddəti 2 ildən 1 ilə azaldıldı. Bu azaldılmanın yaratdığı çətinliklərin bir qisminin bu yolla deyir ki, neytrallaşdırılması istiqamətində təşəbbüsü müşahidə etmiş olur. Qeyd edək ki, 2006-cı ildən verilməsinə başlanılan sosial yardımın hər ailəyə düşən orta aylıq məbləği hazırda 478 manatdır. 300 minə yaxın şəxs bu yardımla əhatə olunub.